Herkese salam dostlar, ben Teyyub. Bugünlerim yeni bir promokod videosuyla karşınızdayım. Demeli bugünkü videomuz nedir? Avrupa ve Rus serverındakı promokodlar ne vaxt gelecek ona aiddir. Günleri neler deyəcəm də. Dostlar videoya geçmeden önce benim kanalıma abone olma ve videoya like atma ve Instagram'dan da beni takip etmeyi unutmayın. Teyyub.nesibli Instagram'ım. Instagram'dan da arada bir video paylaşıram. Dostlar PUBG videolarına gelecek, onu da deyim, PUBG videoları. Demeli dostlar, keçeyini videomuza. Demeli dostlar, burada Avropa serverında ben göstereyim. İndi Free Fire'da Avropa Pro Ligasında ve Free Fire Rusya Pro Ligasında. Demeli dostlar, sezon 2 başlayır. Sezon 1'de promokodları gördüğünüz, yadınızda ise atırdım. Elə bil, hər həftə bir dənə promokod atırdım. İndi isə dostlar, baxın 24 Ocaq'da Pro Liga Playoff'lı canlı yayın saati 16:00'da. 16:00 canlı yayında, deməli dostlar, Türkiye'de de Avropa serverında 150 elmas verəcək. 4 dənə fiş, 2 dənə bundan, 2 dənə də bu AK kutusundan. AK'nin elə bu özel kutusundan da. AK'nin yox, skanın. Dostlar, bu belə idi. Deməli bunu keçək indi buradan. Ardıcılığı elə baxın belədir. Türkiye eləmələri də 8 Ocaqdan 11 Ocaqa. Belə belə dostlar promokodları indi onlarda verəcək. Promokodun verilmək ardıcılığı ən bıddı elə bil 22 Ocaq, 23 Ocaq, 23 Ocaq beləcə verəcək. Deməli keçdik indi o birisinə. Dostlar canlı yayın planı deyir burada. Canlı yayın planında deyir ki Pro Ligasına Ligine o hediyeler nete verecek onu deyirin, deyirin burada. Pro Ligine gedən yol. Sezon 2, 2 eləmə finallar ve platform canlı yayın sakın qaçırma. Dostlar o yuxarıdan keçirəm. İndi 24 Ocaq 2021 saat 16:00'da Türkiyə saati ilə. Ücretsiz ödüllər. Eləmə canlı yayında dağıtılacaq. Canlı yayın izləmə sayılarına göre dağıtılacaq ediyyələr. Dostlar canlı yayın 1000 izləməyə çatanca kış diyarı AK kutusu verəcək bir dənə. 1500-də atölye fişi verəcək bir dənə. 2000-də elmas otomatik fişi verəcək. Mən bunların hamısını elə bil 2-2 atacağam ya da hamısını birkən. 5000 izləmədə krono kutusu verəcək də. O krono kutusu görürsünüz yuxarıdadır 4 dənə. Hə, krono kutusu verəcək. Sonra dostlar keçdik indi o birisindən 24 Ocaq daxına. 24 Ocaq elə bil axşamki canlı yayını deyəsən. Canlı yayımda səni bekliyor olacaq. Canlı izləmə sahiblarına görə dağıtılacaq hədiyyələr. Dostlar 1500 izləmədə Alfa Megalodon jeton kutusu verəcək 2 dənə. 3000 izləmədə atölye fişi verəcək 1 kız. 1 kız atölye fişi, 3500 izləmədə elmas tomat fişi. Dostlar deməli limitdə də tay. Axırda da şey. Belə 10000 elmas qazana biləcəyiniz bir kutu verəcək, nəsə elə bir şey verəcək. İndi 150 elmas göstərir burada. 150 dənə kutu verəcək deyir göyə deyəsən. Dostlar indi keçdik bu birisinə, bu birisi etkinliyimizə. YouTube'a abunə ol. Rəsmi YouTube Garena Free Fire Türkiyə kanalımıza abunə olmaq olaraq abunə olaraq ücretsiz əşyalar əldə edə biləcəksin. Deməli dostlar burada nə isə 35000 abunədə kozmik kəllə avcısı verəcək. O 40000 abunədə silah otomatı, 50000 abunədə elmas fişi verəcək 2 dənə. Dostlar bu haçan sonlanır elə bil. Bunu Free Fire Türkiye Instagram ve Facebook hesablarında paylaşacaklar da. Bu haçan sonlanır. Etkinlik süresi 14 yanvardan 31 yanvara çatdı elə bil. 31 yanvarda bu kodları verəcək hamınızı. Ya kodları ya da ki hələ kodu verəcək. Siz de oradan götürüb yaratacaksınız revar.garena.com'a. Dostlar videomuz belə idi. İndi sabahlam ya da ki birisi gündə 23-dən də iyun ayın 21-idir. Dostlar, elədir mən kodları deyəcək amma hamısını buradan. Kodları deyəcək amma buradan. Sağ olun, salamat qalın. Kanala da abunə olmayı unutmayın.